Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan İranda rəsmi səfərdədir. Bir qaz xarici mediyaya istinadən xəbər verir ki, Qriqoryan İranın Prezidenti İbrahim Rəisi ilə görüşüb. Görüşdə regiondakı təhlükəsizlik məsələləri müzakirə edilib. Ermənistan-İran münasibətlərinin inkişafının davam etdirilməsinin vacibliyi vurğulanıb. Həmçinin İran Prezidenti Rəisi Qriqoryandan Paşinyana səmimi salamlarını çatdırmağı xahiş edib.